yaşına gelsin Murat? 6 yaşına. İndi neçə yaşın var? Olabilmez yine de 6 olsun. Sen benim yanıma gelmesen 4 yaşında. 4 yaşında benim yanıma gelmesen neyse. İndi de büyümüşsün, iki kız olursan. 6 yaşın var maşallah. Görsen Firuze necə dəstək olur sənə. Həm iki kimi eləyəcəm. Baxa. İncidir. Nə vaxt incitsin? Gözlüyüm. Yaxşı. İncidən kimi əlimi qaldırırsan mən də dayanıram. Yaxşı. Tamam. Açar indi. Biz bildik ki, ora incidir, başqa yerdən eləyirik. Yaxşı. Aç gözəl balam. Əla. Haycan. İncidirsə gözlüyüm. Yaxşıdır. Firuzə. Görsən bacı nə qəşəng götürür. Sən də dişimə baxın. Gözlüyüm. Tamam. Çox sağ ol. Bir de ağırlı oturduğun için. Bəsdir. Hələ ki bəsdir, hə? Bu qədər.